əsas üstünlüklərindən biri də budur ki, bütün iştirakçılar, bütün boksçular bu yarışa milli komandanın heyətinə düşmək üçün bir sözlə Azərbaycanı beynəlxalq miqyasda təmsil etmək imkanı kimi görür və hər bir boksçunun təbii ki, arzusudur ki, ölkəmizi, vətənimizi beynəlxalq yarışlarda uğurla təmsil etmək üçün onlar karyeralarını məhz bu amal uğrunda qurublar və bu Azərbaycan çempionatının onların hər biri il ərzində çox güclü hazırlaşıblar və milli komandanın düşərgəsinə düşməyə çalışırlar. Eyni zamanda milli komandamızın məşqçilər heyəti də bu yarışı an-ba-an izləyir. Həm Leonid Laiski, həm milli komandamızın böyük məşqçisi Nəriman Abdullayev, eyni zamanda gənclərdən ibarət milli komandamızın yeni təyin olunan baş məşqçisi Vaqif Şirinov bu qarşılaşmaları izləyənlər arasındadır. Və təbii ki, gənclərdən də yüksələn, böyüklər arasında çempionata yüksələn boksçular var ki, onlar arasında məsələn, finala çıxan Sərxan Əliyevin adını çəkmək olar. Eyni zamanda yarı finalda mübarizəni dayandırdı Gilan boksçusu Rasim Çobanlı. Həqiqətən də bu idmançılar Azərbaycan çempionatına damğasını vura bildilər. Təbii ki, təcrübəsizlik bir qədər onların yekunda qələbə qazanmasına mane oldu. Ancaq ümumilikdə bu Azərbaycan çempionatında onlar yüksək səviyyədə keçirə bildilər. Və artıq qarşıda bildiyiniz kimi bizi Azərbaycan boksunu İslam Əmirəli oyunları gözləyir və məhz bu Azərbaycan çempionatından sonra artıq fevral ayından etibarən milli komandamız təlim məşq toplanışına start verəcək. Baş məşqçi Leonid Laiski, eyni zamanda böyük məşqçi Nərman Abdullayevin rəhbərliyi altında milli komandamızın heyətinə düşən yeni boksçular da ora cəlb olunacaq və İslam Əmirəli oyunlarına hazırlıq yüksək səviyyədə davam edəcək. Azərbaycan Boks Federasiyasının bu baxımdan təbii ki, münbit şəraiti var. Elə hazırda yarışların keçirildiyi arena olsun, ümumiyyətlə boksçularımız üçün yaradılan maddi texniki şərait olsun. Həqiqətən də dünyada mənə gəlir ki, ən bu mənada fərqlənən, öndə gedən federasiyalardan biri də Azərbaycan Boks Federasiyası və bu şəraitə uyğun da boksçularımız nəticə verəcəklər. Buna ümid böyükdür. Son olimpiya oyunlarında idmançımızın gümüş mükafat qazanması, iki mükafat qazandıq, birinin gümüş medal olması Azərbaycan boks tarixində təbii ki, yeni bir tarix idi. İndiyə qədər ancaq bürünc mükafatlarımız vardı, ancaq Rio'da biz Azərbaycan boksu medalın əyarını daha da yaxşılaşdırdı və artıq Azərbaycan boksunda olimpiya gümüşü də var. Və inanırıq ki, qarşıdakı bu cür köklü islahatlardan sonra, kompleks addımlardan sonra Azərbaycan boksunda daha da yaxşı nəticələr olacaq və əsas hədəf hazırda təbii ki, ölkəmizdə keçiriləcək İslam Həmrəliyi oyunlarıdır ki, orada da milli komandamızın uğurla çıxış edəcəyi və çox güclü komandalar olacaq İslam Həmrəliyi oyunlarında. Bunun üçün milli komandamız çox ciddi yanaşır bu yarışa ölkəmizdə keçirilməsi. Təbii ki, idmançılarımız üçün daha iki qat, belə desək, məsuliyyəti artırır. Güclü komandalar olacaq. Özbəkistan olsun, Qazaxıstan olsun, Türkiyə komandası olsun, yəni kifayət edir güclü komandalar mübarizə aparacaqlar və bizim milli komandamızda gərgin, belə desək, hazırlıq prosesi və ciddi məşqlər gözləyir. Buna heç kimin şübhəsi yoxdur. Ancaq milli komandamızın heyətinin geniş və güclü idmançılardan qurulması onların bu vacib turnirdə də qələbə qazanacağına ümid verir. Bu Azərbaycan çempionatında təbii ki, qadınların yarışına da nəzər salmaq lazımdır. Bildiyiniz kimi, qadınların yarışında 4 çəki dərəcəsində qaliblər müəyyənləşdi bu turnirdə və 4 çəki dərəcəsində Azərbaycanın ən güclüləri müəyyənləşdi. Təbii ki, Azərbaycan boksunda qadınların da, qadın boksunda inkişafı əsas prioritetlərdəndir. Rəhbərlik məhz artıq qadın boksçularımızın da dünya və Avropa yarışlarında, eyni zamanda olimpiya oyunlarında uğur qazanmaları üçün yeni, belə desək, müsbət mənada adımlar atdılar. İlk növbədə milli komandamızın baş məşqçi postuna perspektivli çalışdırıcılardan sayılan Elbrus Rzayevin gətirilməsi, onun rəhbərliyi altında cəmi 2-3 ay sonra komandamızın Avropa çempionatında uğurlu çıxışı təbii ki, artıq o inkişafın ilk sədalarıydı, ilk cücərtiləriydi və təbii ki, qadın boksçularımız da qarşıda Avropa və dünya çempionatlarında iştirak edəcəklər. Onun üçün Elbrus Rzayev
məhz Azərbaycan çempionatının nəticələrinə əsasən milli komandamızın heyətini formalaşdıracaq və qarşıdakı yarışlara artıq hazırlıq mərhələsinə başlanacaq. Bəli, bəs bu Azərbaycan çempionatı hər şeyin ilk, belə desək, başlanğıcı idi. Bu Azərbaycan çempionatı yeni inkişaf mərhələsinin ilk addımları idi ki, Azərbaycan Boks Federasiyası bu çempionatı çox yüksək səviyyədə təşkil etdi. Yerli hakimlərlə yanaşı Ukraynadan olan təcrübəli hakimlər bu Azərbaycan çempionatının idarə edilməsində iştirak etdilər. Və təbii ki, ədalət təmsilçilərinin iştirakı bir qədər də bu Azərbaycan çempionatının daha ədalətli, daha yüksək səviyyədə keçirilməsinə şərait yaratdı. Yekdilliklə bunu səsləndirmək olar ki, Azərbaycan çempionatı son illərdə izlədiyimiz ən maraqlı, ən gərgin və ən böyük, belə deyək, azarkeş kütləsinin marağına səbəb olan bir çempionat oldu. Demək olar ki, hər gün Azərbaycan Boks Federasiyasının idman mərkəzində yarışlar zamanı tamaşaçılar tribunaları doldurdular. Elə final qarşılaşmalarında da biz bunun şahidi oluruq ki, hər an tamaşaçılar bu qarşılaşmaları diqqətlə izləyirlər və təbii ki, tribunalar qarşısında ola bilməyən tamaşaçılarsa Azərbaycan idmanının daim belə desək, kütləviləşməsində əməyini əsirgəməyən idman Azərbaycan telekanalının kollektivi məhz operatorları vasitəsilə, rejissorları vasitəsilə bu görüşlər canlı şəkildə sizə təqdim olundu və artıq o 6 günlük marafon yekunlaşmaq üzrədir. Bugün artıq Azərbaycan çempionatına yekun vurulacaq. Son bu qarşılaşmadan sonra son 2 döyüşü izləyəcək, son 2 finalı izləyəcək və nəticədə Azərbaycan çempionatı yekunlaşacaq. Fikrimcə, bütün boks sevərlər bu çempionatın daha maraqlı, daha ədalətli və daha gərgin keçdiyini söyləyirlər. Ümumiyyətlə, bu 6 gün ərzində onların, bəzi mütəxəssislərin rəyləri də həqiqətən də maraqlı oldu. Onlar hamısı yekliliklə bir sıra dəyişikliklərdən razı qaldıqlarını və milli komanda üçün qapıların açıq olduğunu perspektiv vəd edən idmançıların milli komandaya cəlb olunmaq məsələsinin təbii ki, gündəmə gətirilməsinin təbii ki, önəmli bir faktor olduğunu bildirdilər. Bu isə inkişaf üçün, dinamik inkişaf üçün əsas meyarlardandır ki, Azərbaycan Boks Federasiyası bu addımı atdı. İndi qalıb idmançılarımızın qarşıdakı müddət ərzində üzərlərinə düşən işin öhdəsindən gəlməsi və Azərbaycan boksçularının da bu gücü, bu potensialı var. Biz onlara inanırıq və inanırıq ki, Azərbaycan bayrağı, Azərbaycan himni yenə də dünya idman aralarında daim bayrağımız yüksələcək, himnimiz səslənəcək, çünki Azərbaycan boksu əmin əllərdədir. Və daim Azərbaycanın istər yeniyetmə, istər gənc, istərsə də böyük, böyüklərdən ibarət komandası dünya reytingində ilk üçlükdədir. Milli komandamız dünyanın ən güclülərindən sayılır və artıq dünyanın bütün komandaları Azərbaycan boksçuları ilə hesablaşmağa məcbur olurlar. Bütün yarışlarda, bütün turnirlərdə Azərbaycan idmançıları favorit göstərilirlər. 81 kilogram çəki dərəcəsində artıq bir qədər sonra növbəti raund başlayacaq və bu raundda 81 kilogram çəki dərəcəsində kimin qalib elan olunacağı da müəyyənləşəcək. Təbii ki, sonuncu raund çox önəmlidir boksda. İlk raundda qələbə qazanmaq təbii ki, elə də böyük üstünlük sayılmır. Çünki əsas götürülən raund 3-cü raunddur. Burada idmançıların bir qədər yorğunluğu da nəzərə alınır hakimlər tərəfindən və belə şəraitdə mübarizə aparmaq, daha yaxşı döyüşmək əsas götürülür ki və hazırda biz 3-cü raundda gərgin bir mübarizə izləyirik, görək bu mübarizədə kim qalib gələcək. Qarşılıqlı zərbələr izləyirik həm Rauf Rəhimovdan, həm də Eldar Quliyevdən. Hər ikisi bərabər səviyyəli mübarizə nümayiş etdirirlər. Görək bu idmançılar arasından hansı qalib gələrək 81 kiloqramda ölkəmizi təmsil etmək imkanı qazanacaq. Təbii ki, milli komandamızda 81 kiloqramda hazırda heç bir namizəd yoxdur. Yəni, ötən ilki çempionumuz Teymur Məmmədov artıq 91 kiloqrama dəyişib çəkisini və 91 kiloqram çəki dərəcəsində mübarizə aparır. Buna görə də 81 kiloqramda gərgin mübarizə vəd olunurdu ki, belə də oldu. Görək, indi 81 kiloqramda kim Azərbaycan çempion olacaq və Azərbaycan çempionatının qalibi olaraq kim milli komandamızın bir nömrəsinə çevriləcək? Təbii ki, bunun üçün hazırki qarşılaşmada qalib gəlmək, hazırki qarşılaşmada üstün olmaq vacib şərtdir. Rauf Rəhimov rəqibini ringin küncünə sıxışdırdı. Eldar Quliyev ona zərbələr endirdi. Qarın zərbələri, eyni zamanda hook zərbəsini gördük bir qədər əvvəl biz Rauf Rəhimovdan.
İndi isə clinch vəziyyəti yaranıb. Qarşılaşmanın ring hakimi yeri gəlmişkən o söhbət. Emil Qurbanəliyevdən gedir. O bu yaxınlarda İtaliyada AIBA-nın imtihan testlərindən müsbət bir nəticə əldə edib və bu nəticə etibarilə o artıq təkcə belə desək yerli və bir sıra beynəlxalq yarışları deyil, eyni zamanda AIBA-nın bayrağı altında keçirilən WSB liqasında döyüşləri idarə edə biləcək, eyni zamanda APB yarışlarında da onun iştirakı məşqçi kimi, daha doğrusu hakim kimi ölkəmizi təmsil etməsi artıq reallaşacaq. Təbii ki, bu da azərbaycanlı hakimin qazandığı müsbət bir nəticədir. Bunu da vurğulamaq lazımdır. Sərhədçini təmsil edir Emil Qurbanəliyev və bu Azərbaycan çempionatında hakim kimi iştirak edir. Bu qarşılaşmanın da ring hakimidir Emil Qurbanəliyev. Yenə idmançıları bir-birindən uzaqlaşdırdı maçın ring hakimi Rauf Rəhimov. Yenə zərbə indirməyə çalışdı, ancaq bu dəfə yayınır mübarizədən. Eldar Quliyev onun zərbələrindən yayına bildi. Təbii ki, üçüncü round bir qədər yorğunluq, bir qədər əsəblərin tarmar olması ilə fərqlənir və bu raundda özünü daha yaxşı saxlayan, daha əsəblərini yaxşı cilovlayan, səbirli olan və dəqiq zərbələr endirən təbii ki, qələbə qazanır. Bu mənada Eldar Quliyev mənə gəlir özünü daha yaxşı saxladır. Rauf Rəhimovun hücumlarına mübarizədən yayınaraq, bir sıra qaydaları da, o yüngül qaydaları da pozaraq onu mübarizədən yayındıra bildi və görək indi nələr baş verəcək. Görək indi hakim hansı idmançını qalib elan eləyəcək. İndi isə sıra gəlib çatır qalibin elan olunmasına. Görək. Eldar Quliyev qalib elan olunur.